Bak bir dakika. Bizi cevabı veren. Cevabını veremiyorlar ki biz sözümüzü deyek. Biz sözümüzü deyek. Kabul edemiyorlar ki biz sözümüzü deyek. 30 ildi. Bizi çürüdürler ahran otağında. İnfeksiyanın içinde bizi çürüdürler. Çürüdürler bizi. Biz bilmirəm bərbaq. Axır başı mən özümü yandıracağım. Maşına vurdurtturacağım özümü. Özümü yandıracağım. Niye? Niye xayiş edirsən ki? Sənə gəl bərbaq. Bizi müdafiə edirsən sən. Bizim sözümüzü kətmə. Kətmə sözümüzü. Kətmə. Mən çürüyürəm. Çürüyürəm mən. Çürüyürəm mən. Mən çürüyürəm burada. Ermənilər qoymur burada bərbaq bizi. Ermənilər qırır bizi burada. Bunlar qıraq yerdə olsa, hökumətin iş olmaq bunların hamısını güllələyərəm. Sizinlə bağlı məlumatlar mənə əldə edeyim, sizə məlumat verəm. Gəlin bir dəfə o şəraitimizə baxın, görün şifirin altında bol yox, heç də yox. Yox, ümumiyyətlə vətəndaş qəbulda iştirak edib, sadəcə mən məlumatları sizə təqdim eləmək üçün tam dəqiqlikdə məlumatları dəqiqləşdirəcəm, sizə təqdim eləyəcəm. Hə də bir dəfə gəl ginən o yaşadığımız yerə bax, qoyun qoyundu, belə dırnağıyla neşir, sonra üstünə yatır. Bol yox, patolog yox, heç də yox. Ermənilər çürüdür bizi. Şo. Prezidentimiz şəxsən məni çürüdür. Şəxsən prezident məni çürüdür orada. Deyir qoy ailəvi batsınlar. Bizə düşmənçilik eləyirlər. Əgər prezidentimiz bizim atamızdırsa, Rövşən Rzayevə tapşırsın ki, bu Həsənov babaşa ev verginə tualet kimi yerdə qalır. Heç orada it də, eşşək də qalmaz. Xahiş edirəm sizdən. Nəvələrimə görə, nəvələrimə görə, körpə nəvələrim, balaca nəvələrim var, 4 dənə. Neçə ildir orada yaşayırsınız? 30 ildir. 30 il gəlib gedirik, bax, bax, Qaşmıxoma. 30 ildir gəlib gedirik, heç nə eləmirlər. Bizi qırıb batırırlar. Məni Rövşən Rzayev xəst eləyibdir. Mən uyuya pisiq olmuşam, mən dəli kimi. Bəri bax, hey, mən biləm ki, Kəlbəcər tam erməni işğalçılardan tam azaddır. Kəlbəcərlər, Kəlbəcər. Amma o bir rayonları tanımam, ermənilər hara qədərdir. Kəlbəcərə gedəcəksiniz. Canla başdan gedib o qayaları yalayacağıq. O mən təsəvvür eləkinən ki, hardakı döngələr var, ermənilər haramlayıb. Bax, o qayaları gedib mən dilimlə yalayacağım. Ora mənim ana vətənimdir, cavanlığım orada olubdur. Orada mən bərba 300 qoyun qoymuşam, 50 baş mal qoymuşam. Kəlbəcər qayıdıb evlə, bizə Kəlbəcərə qaytarana qədər, bizə 1 illik, 5 aylıq, 5 günlük nə qədər qaydana kimi ev versin, Qurana and olsun, biz orada qalası deyilək, yalvara yalvara, oranın torpağını yalıya yalıya qaydayacaq. Bizim orada, bizim burada heç bir şəraitimiz yoxdur. Şəraitimiz olsa da, biz oranın bir dəqiqənin havasını hər şeydən əziz bilirik, hər şeydən müqəddəs bilirik. Bizi o 5 aylıq, 1 illik, 5 illik bilmirəm. Kəlbəcərə bizi qaytaran atan, bizə müvəqqəti bir yer versinlər. O nəvələrimə versinlər, bizə vermirlər. O 4 nəvəmə, oğluma, gəlinimə bir yerdən bir yer versinlər. Onlar geçsin, ya məni göndərsin. Gedim orada qalayım. O Kəlbəcər qayıdanda da ilan kimi sürünə-sürünə qayıdım həmin torpaqlara. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.